Qarabağın Azərbaycandan kənarda olması ilə bağlı qoyduğumuz ilkin şərt səhv idi. Erməni şərəfsizlər kanalı şikayət edir. Videonu bəyənib kanala abunə olun ki, ermənilər kanalı şikayət edə bilməsin. Turkustan Az Aysır istinadla xəbər verir ki, bu sözləri Hakim Mülki Müqavilə Partiyasının üzvü deputat Vigen Xaçatryan deyib. Biz status məsələsini deyil, statusdan sonraki təhlükəsizlik məsələsini qabağa çəkməliydi. İnsanlar mənim açıqlamalarımı istədikləri kimi şərh edirlər. Mən demirəm ki, keçmişdə yanılmışıq, deyirəm ki, indi belə çıxır ki, biz səhv o vaxt etmişik. Bunlar fərqli-fərqli şeylərdir. Ona görə yox ki, o zaman bunun səhv olduğunu bildim və sustum. İndi düşünürəm ki, 30 ildən sonra keçmiş təcrübəmizdən nəticə çıxarmalıyıq ki, gələcəkdə indi etdiyimiz səhvlərimizi təkrarlamayaq. Bizim məqsədimiz artsaq ermənilərinin təhlükəsiz və dinc yaşamalarıdır. Lakin məncə indiki məqamda bunu təsəvvür etmək çətindir. Amma bunu ön plana çəkmək lazım deyil, çünki belə olan halda sualınızla razılaşmadığım ortaya çıxacaq. Biz hazırda Azərbaycan-Türkiyə tandeminə qarşı tək qalmışıq, çünki bizim ən yaxın müttəfiqimiz olan Rusiya Artsaxın Azərbaycan ərazisi olduğunu iddia edir. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.